Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Ötən həftənin əvvəllərindən etibarən Dövlət Təhlükəsizlik Xidməti Naxçıvan Muxtar Respublikası Dövlət Gömrük Komitəsində əməliyyat keçirir. Bundan əlavə xidmətin başqa qurumlarda da yoxlamalar keçirdiyi bildirilib. Bu yoxlamalardan biri də Vasif Talıbovun qızı Bahar xanımın nəzarətində olduğu diaqnostika mərkəzində olduğu qeyd olunub. Gündəlik Naxçıvana istinadla xəbər verir ki, mərkəzdə işləyən əməkdaşlar yeyintilərin aşkarlandığını bildirib. Məlumata görə mərkəzdə dövlət büdcəsi hesabından xaricdən alınan avadanlıqlar iki qat hesablanıb. Bundan əlavə həmin avadanlıqlar Naxçıvana qaçaqmalçılıq yolu ilə rüsum ödənmədən keçirilib. Bu işi isə Naxçıvanda tibbi avadanlıqlar və dərman monopoliyasına nəzarət edən Nəqşicahan Med MMC həyata keçirib. Bu MMC-nin də Bahar xanım Talıbovanın nəzarətində olduğu bildirilir. MMC dərman məhsullarını da Naxçıvana qaçaqmalçılıq yolu ilə gətiribmiş. Mənbənin verdiyi məlumata görə bu səbəblərdən dolayı dindirilib. Diaqnostika mərkəzində də yoxlamalar aparılır. Yoxlamalar başlayanda bizi bir neçə gün evə buraxmadılar. Dövlət Təhlükəsizlik Xidməti hamımızı dindirdi. Çoxlu yeyinti üzə çıxıb. Büdcə hesabına aldıqları avadanlıqlar da qaçaqmalçılıq yolu ilə gətirilirmiş. Mərkəz rəsmən Bahar xanımın adına olmasa da hamı bilir ki, yaranan gündən onun nəzarətindədir. Ona görə də DTX əməkdaşları onu da gətirib dindirdilər. Deyilənə görə uzun illərdir gömrükdən dərmanları rüsumsuz keçirməklə də büdcəyə xeyli sayda ziyan vurub. Həmin dərmanlar Naxçıvanda cəmaata od qiymətinə satılırdı, deyə mənbə bildirib. Sədrəy və Culfa gömrük məntəqələri İran və Türkiyəyə gedən vətəndaşlar üçün tətbiq olunan qadağa və məhdudiyyətlərin bəzisini aradan qaldırıb. Bu məntəqələrə müvəqqəti olaraq Bakıdan yoxlama üçün gələn Dövlət Təhlükəsizlik Xidməti əməkdaşları nəzarət edir. Yerli sakinlərin verdiyi məlumata görə Türkiyəyə getmək üçün 50 kiloqram tərəvəz keçirmək şərti və 15 günlük məhdudiyyət artıq tətbiq edilmir. Bundan əlavə İran və Türkiyədən gətirilən ərzaqlara da qadağalar aradan qaldırılıb. Şahbuz rayon sakini Əli Bayramov deyir ki, noyabrın 24-də Sədərək gömrüyündən Türkiyəyə rahat keçib və istədiyi ərzağı alıb geri qayıdıb. Eşidəndə ki, 50 kiloqram tərəvəz keçirmək şərtini qaldırıblar, qulaqlarıma inanmadım. Giriş və çıxışda Bakıdan gələn Dövlət Təhlükəsizlik Xidməti əməkdaşları oturub. Hər şeyə nəzarət edirlər. Gömrük işçiləri quzuya dönüb. Hər dəfə gedib qaydanda bizi təhqir edən, mallarımızı əlimizdən alan əməkdaşlar birdən-birə dəyişib, mülayim, mədəni adamlara çevriliblər. Xidmətin əməkdaşlarının qarşısında fərağat dayanırlar. Dedilər ki, qaydanda da nə istəsəz gətirin. Əvvəl adam başına 5 kiloqramdan artıq ərzaq qadağan idi. Ət qismi isə qəti olmazdı. İndi isə hər şey sərbəstdir. İnsanlar azadlığa çıxıb. Bizdən 4-5 dəfə ucuzdur deyə ərzağı maşın-maşın daşıyırlar Türkiyədən. Hamı bilir ki, bu hal müvəqqətidir. Dövlət Təhlükəsizlik Xidməti gedəndən sonra hər şey əvvəlki qaydada olacaq. Ona görə də hamı əlinə keçəni alıb gətirir. Mən də xeyli ərzaq alıb rahat Naxçıvana keçirdim, deyə vətəndaş bildirib. Culfa gömrük məntəqəsi də ərzaq və digər məhsulların gətirilməsinə qoyulan qadağanı aradan qaldırıb. Babək rayon sakini Yaşar Həsənov deyir ki, bu səbəbdən İrana da axını artıb. İranda qiymətlər çox ucuzdur. Əvvəl 1 kilo da olsun ərzaq buraxmırdılar. Bu dəfə sərhəd açılandan heç nə demirlər. Dövlət Təhlükəsizlik Xidməti əməkdaşları nəzarət edir. Digərləri kimi mən də özümlə zəruri ərzaq məhsulları aldım və rahat keçirə bildim. Ayda 30 kiloqram norma var. Amma güzəşt edirlər, müəyyən qədər artıq olanda söz demirlər. Bundan əlavə, avtomobilimə 2 təkər almışdım. Burada həmin təkərlər 80 manatdır. Oradan o qiymətə ikisini aldım. Gömrükdə də maneçilik törədilmədi, deyə vətəndaş bildirib. Qeyd edək ki, ötən həftədən bəri Dövlət Təhlükəsizlik Xidməti Naxçıvan Muxtar Respublikası Gömrük Komitəsində əməliyyat keçirir. Əməliyyat nəticəsində 10 nəfərə yaxın şəxsin saxlanıldığı bildirilir. İddialara görə saxlanılanlar arasında Naxçıvan Gömrük Komitəsi sədri Səhət Həbibbəyli və onun müavini Səbuhi Novruzov da var. Səbuhi Novruzov Naxçıvan Ali Məclis sədri Vasif Talıbovun yeznəsi, Səhət Həbibbəyli isə Azərbaycan Milli Elmlər Akademiyası prezidenti akademik İsa Həbibbəylinin oğludur. Onlara qarşı qaçaqmalçılıq, rüşvət və digər ittihamların irəli sürüldüyü bildirilir. İsa Həbibbəyli oğlunun Dövlət Təhlükəsizlik Xidməti tərəfindən dindirildiyini təsdiqləsə də, yoxlama və saxlanılanlarla bağlı DTX rəsmi məlumat yaymayıb.
Dövlət Təhlükəsizliyi Xidmətinin əməkdaşlarının Naxçıvan Muxtar Respublikası Baş Prokurorluğunda da araşdırmalara başlanıldığı iddia olunur. Məlumata görə onların əsas araşdırma obyekti bağlanmış cinayət işlərdir. Bu məqsədlə yerli polis şöbələrinin istintaq orqanlarının arxivində olan bütün bağlanmış işlər toplanıb yenidən araşdırılır. Bu haqda Şərur, Kəngərli və Şahbuz rayon polis şöbələrindəki mənbələr məlumat verib. Onların sözünə görə yığılan sənədlər hazırda Bakıdan gələn yoxlamanın nəzarətində olan Naxçıvan Muxtar Respublikası Dövlət Təhlükəsizlik İdarəsinə toplanılır. Arxivdə olan bütün bağlanmış işləri yığıb aparırlar. Bu işlərin əksəriyyəti rüşvətlə bağlanıb, cinayətkarlar azadlıqda gəzir. Xeyli ölüm işləri var ki, intihar kimi qələmə verilib və bağlanılıb. Vasif Talıbov rəsmi göstəriş vermişdi ki, Naxçıvanda cinayətlərin sayı sıfıra enməlidir. Cinayət işlərinin bağlanmasının bir səbəbi də bununla bağlıdır. Rəsmi rəqəmlərə görə 500 min əhalisi olan Naxçıvanda ötən il cəmi 3 cinayət hadisəsi qeydə alınıb. Əlbəttə ki, bu mümkünsüzdür, absurddur. Ötən il ən az 10 ölüm hadisəsi örtbastır edilib. Bu hadisələr intihar və bədbəxt hadisə kimi sənədləşdirilib. Zərər çəkənlərin ailələrinə elə ədə-qorxu gəlirlər ki, səslərini də çıxara bilmirlər. Cinayətkarların da pulunu alıb azadlığa buraxırlar, deyə bildirilib. Şahbuz rayonundakı kənd icra nümayəndələri taxıl əkməyə məcbur edilir. Gündəlik Naxçıvana istinadla xəbər verir ki, bu haqda rayonun bir qrup icra nümayəndəsi məlumat verib. Şikayətçilərin sözlərinə görə onlara taxıl əkməkdə məqsəd adlarına subsidiya yazıb həmin pulu mənimsəməkdir. Onlar deyir ki, bu işə birbaşa rayon icra hakimiyyətinin başçısı Rafael Babayev və onun mavini Tural Məmmədov rəhbərliyi edir. Təhlükəsizliyinə görə adının çəkilməsini istəməyən rayonun ucqar kəndlərindən birinin icra nümayəndəsi deyir ki, bu il onu 15 hektar taxıl əkməyə məcbur edirlər. Bu, hər il təkrarlanır. 15 hektar əkmək üçün 6000 manat pul lazımdır. 15 hektara 3 ton buğda səpməliyəm. 2400 manat şum pulu, 900 manat səpmək, 900 manat tapan pulu və s. Bu pulu məcbur olub kredit götürürük. Sulu yerləri özləri götürür. Yararsız yerləri isə bizə verirlər ki, məcbur əkməlisən. Ötən il əkdiyimiz qurudu. 1 kilo da məhsul götürə bilmədik. Hər il belə olur. Bizim adımıza subsidiya yazıb mənimsəyirlər. Bunun üçün bizim adımıza kart açılıb. Pulu ora vururlar. Biz o kartın üzünü belə görməmişik. Özləri alıb yiyirlər. İcra başçısı deyir ki, mənlik deyil, Ali Məclisdən belə tapşırıq gəlib. Adının çəkilməsini istəməyən digər şikayətçi isə deyir ki, ona bu il 20 hektar ərazi əkmək tapşırılıb. 8-10 min pul lazımdır bunu əkməyə. Sonda məhsul da yığa bilmirik, çünki dağın başını verirlər əkməyə, su olmayan yerləri. Həmin yerlər də kəndlərin pay torpağıdır. Yararsız olduğundan istifadə etmirlər. Mən də məcbur olub kredit götürürəm. Bu il 8000 manat götürmüşəm. Hələ də keçən ilki krediti verib bitirməmişəm. Maaşımın yarıdan çoxunu kreditə ödəyirəm. Dolanışıq üçün pul qalmır. İşdən çıxmağa da qoymurlar. Polislə hədələyirlər, deyə şikayətçi bildirib. Şahbuz rayon icra hakimiyyətindən şikayətçilərin iddialarına isə cavab verilməyib. Nəqşicahan Holdingdə çalışan bir qrup işçi maaşlarının kəsilməsindən şikayətçidir. Bu haqda işçilərin özləri məlumat verib. Onlar deyir ki, işə qəbul müqaviləsində nəzərdə tutulan onsuz da aşağı olan maaşın tən yarısı əllərindən alınır. Bundan əlavə, onlar gün ərzində 8 saat əvəzinə 12-16 saat işləməyə məcbur edilirlər. Nəqşicahan Holdingin Naxçıvan Ali Məclis sədri Vasif Talbovun oğlu və köməkçisi Seymurun nəzarətində olduğu bildirilir. Həmin şirkətdəki müəssisələrdən birində işləyən, təhlükəsizliyi baxımından adının çəkilməsini istəməyən şikayətçilərdən biri deyir ki, baş verənlərdən narazı olanları işdən çıxarmaqla hədələyirlər. İşsiz idim, məcbur qalıb adı çəkilən şirkətdə işə girdim. 300 manat maaş alacağıma razılaşdıq, müqavilə də bağladıq. Maaş alanda 150 manat verdilər, qalanını isə saxladılar. Bu azmış kimi hər gün 14 saat işlədilər. Bir neçə aydı bu cür davam edir. Tələb edəndə də deyirlər ki, işdən çıxararıq və səni Naxçıvanda bir daha heç kim işə götürə bilməz. Bu səbəbdən susmaq məcburiyyətindəyəm, amma qiymətlər də qalxır, dolanmaq da olmur. İndi nə edəcəyimi bilmirəm. Bizi qul yerinə istismar edirlər, deyə şikayətçi bildirib. Şikayətçilər qeyd edir ki, bu işlərin başında Sədərək Gömrük Keçid məntəqəsinin rəisi Nicat Mahmudovun qardaşı Rifat Mahmudov və Seymur Talıbovun yaxın dostu Mirziyəddin Seyidzadə dayanır. Onlar öz ətraflarına yaxın adamlarını yığıb işçilərə zülm edirlər. İşçilərin maaşı ilə sürətlə varlanırlar. Yuxarıda adı çəkilən şəxsin sərvə
rəqabətini bütün Naxçıvan əhalisi bilir. Rifat hər ay təkcə Nəqşicahan Med Dərman firmasından aylıq 20-30 min manat aralığında faiz götürür. Bütün işçilərin pulunu kəsmək müqabilində Mirziyəddin deyilən şəxs bir ilin ərzində 120 min manatlıq avtomobil alıb. Əlavə olaraq o, Sovetabad kəndində çox bahalı villa tikdirir. Onun çoxlu sayda mülkləri də var. Minlərlə işçinin kəsilən maaşları bu iki nəfərin və ətrafının cibinə axır. Bütün bunlara şərait yaradan isə Seymur Talıbovdur. Bu adamlar çəkinmədən açıq deyirlər ki, sizdən kəsilən maaşın 3-də 2-si Seymur, qalanını da bizə çatır. Adının çəkilməsini istəməyən digər şikayətçi də aylıq maaşının yarısının mənimsənildiyini bildirir. Maaşım 450 manat olmalıdır, ancaq mənə 200 manat çatır. Xəbərdarlıq edilib ki, kim narazı qalıb şikayət edərsə işdən qovulacaq və adı qara siyahıya salınacaq. Kimə şikayət edəsən, şirkət rəhbərliyi də, audit də, hesabdar da, müfəttiş də öz adamlardır deyə şikayətçilər bildirir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, dekabrın 4-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı gözlənilir. Gecə və səhər bəzi yerlərdə çiskinli olacağı ehtimalı var. Şimal-şərq küləyi əsəcək. Havanın temperaturu gecə və gündüz 4-7 dərəcə isti olacaq. Atmosfer təzyiqi 777 mm civə sütunu, nisbi rütubət 50-60% təşkil edəcək. Azərbaycanın rayonlarında arabir yağış yağacaq. Dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Bəzi yerlərdə intensiv olacağı ehtimal var. Ayrı-ayrı yerlərdə arabir duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 3-6, gündüz 6-9 dərəcə isti. Dağlarda gecə 5-10, gündüz 0-5 dərəcə şaxta olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.